Məhsul, sənə bir dənə oyun oynayacağıq. Oyunumuz necədir? 21-ə çatı tez-tez say. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 15, 16, 17, 18, 19, 21, 21. 21, aferin. İndi nə edirik? 7-yə çatanda 7-ni demək olmaz. 7-nin yerinə hop deyəcək. 3-ü tam. Baxın, 7-nin, 14-ün, bir də 21-in. Yaxşı. 7, 14, 21. 7, 14, 21. Onları demək olmaz. Onları desə uduzacaq. Bax, məsələ. 1, 2, 3, 4, 5, 6, hop. 8, 9, 10, 11, 12, 13, hop. 15, 16, 17, 18, 19, 20, hop. İndi de. 1, 2, 3, 4, 5, 6, hop. 8, 7, 8, 9, 10, 11, 12, 13, hop. 15, 16, 17, 18, 19, 20, hop. Aferin, çok güzel. İndi sırayı nasıl olacak? Sayacak. 1, 3, 4, 5, 6, hop. 8, 9, 10, 11, 12, 13, 10, hop. Aha. 15, 16, 17, 18, 19, 20, hop. Çak. Aferin. İndi senle de oynayacağım. İndi başlayalım. Sen deme ya. İndi birinci sen başla. Ben neyim? Bir de. Elə? 1, 2, yo yo, 1, 2, 3, 4, 5, 6, hop, 8, 9, 10, 11, 12, 13, hop, 15, 16, 17, 18, 19, 20, hop. İndi tez-tez diye. Yaxşı. 1, 2, 3, 4, 5, 6, hop. 7. Bir balım var. Kim üçe çatdı olacaq. Başlayarsan başla. 1, 2, 3, 4, 5, 6, hop, 8, 9, 10, 11, 12, 13, 14, 19, 20, hop. Aferin, 2-2 oldu. Yolunuzda görək mi qalib gələcək? Sən başla. 1, 2, 3, 4, 5, 6, hop, 8, 9, 10, 11, 12, 13, 14. Kim qaldı elinarda? Elinarı qıdıqlı ya. Sən qazandın, insan qıdıqla. Sən mən qıdıqla. Elinar kimli elədir? Səni qıdıqlayacaq, sən mən diqqətimi yayındırdan, cəzə olaram. Onun qədə bir dənə TikTok eləyəcək. Gəl! Maşallah, balamın diqqəti inkişaf edib, ustamın.